Azərbaycanda biznes mühitinin yaxşılaşdırılması üçün davamlı islahatların nəticəsi beynəlxalq hesabatlarda öz əksini tapır. Təsadüfi deyil ki, Dünya İqtisadi Forumunun Qlobal Rəqabətlilik İndeks hesabatında Azərbaycan 11 pillə irəliləyərək 141 ölkə arasında 58-ci mövqədə qərarlaşıb. Biz ölkəmizdə əlverişli investisiya mühiti yarada bilmişik. Son 20 ildə Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dollarından çox sərmayə qoyulub ki, bunun da 200 milyard ABŞ dollarına yaxın qeyri-enerji sektorunun payına düşür. İqtisadiyyatın bir çox sektorlar üzrə qlobal və regional bazarların, korporativ investisiya mühitinin dərin təhlili üzrə ixtisaslaşan FTI Intelligence nəşri yeni reyting cədvəlini açıqlayıb. 2023-cü ildə ən çox birbaşa xarici investisiyalar yatırılan şəhərlərin top 100 reytingində Bakı 3-cü yerdə qərarlaşıb. Nəşr Azərbaycanda əlverişli biznes və investisiya mühiti xarici investorların ölkəmizə cəlb imkanlarını yüksək qiymətləndirir. Xüsusən də son illər həyata keçirilən islahatlar bir tərəfdən gizli iqtisadiyyatı minimumlaşdırmasına, eyni zamanda şəffaflığın verilsə də hesabatların artmasına gətirib çıxarıb. Nəticədə bu xarici investisiyanın cəlb edilməsi üçün də təbii ki, bir baza formalaşdırıb. Xarici sərmayənin cəlb edilməsi investisiya mühitinin yaxşılaşdırılması baxımından həm imkanlardır. Bu təbii ki, texnologiyanın Naxanon inovasiyanın transferinə imkan yaradır. Eyni zamanda təbii ki, investisiya mühitinin yaxşılaşdırılması və xüsusən də infrastrukturun genişləndirilməsi həm də yeni şeylərin yaradılmasına xidmət edir. Nəşrin məlumatında da bildirilir ki, Azərbaycan paytaxtına birbaşa xarici sərmayə yatırılması ilə bağlı ötən il əldə edilən razılaşmalar 2017-ci ildən sonrakı dövrdə ən iri həcmli layihələrdir. Məsələn, ötən il Macarıstanın Hill Group şirkəti tərəfindən Bakıya 211 milyon dollar sərmayə yatırılacağına dair saziş imzalanıb. Sənədə əsasən, Ələt Azad İqtisadi Zonasında illik istehsal gücü 700 milyon ədəd alüminium içki qutusu təşkil edəcək yeni zavodun tikintisi nəzərdə tutulub. İstehsal olunacaq məhsullar daxili tələbatı ödəməklə yanaşı, Mərkəzi Asiya ölkələrinə də ixrac ediləcək. Layihə çərçivəsində 300-dən çox iş yerinin yaradılması planlaşdırılır. Eləcə də ötən il Sumqayıt Kimya Sənaye Parkında 100% Çin kapitallı müəssisənin əsası qoyulub. 50 milyon dollar məbləğində investisiya yatırılan müəssisədə 500-ə yaxın yeni iş yeri yaradılıb. Azərbaycanın reyting cədvəlində Financial Times-ın nəşr etdiyi reyting cədvəlində Bakı şəhərinin 3 üstlükdə yer alması olduqca pozitivdir. Həm də bunun digər bir əhəmiyyəti bu dərginin dünyanın hər yerində populyarlıq qazanmasıdır ki, bu eyni zamanda investorların, potensial investorların Bakı haqqında yenidən düşünməsinə səbəb olacaq. Nəzərə alsaq ki, yatırılan investisiyalar indiyə qədər Azərbaycana zaten böyük həcmli birbaşa xarici investisiyalar yatırılıb, lakin bunun əsas məbləğləri yönəlib neft-qaz sektoruna. İndiki investisiyalara baxanda görürük ki, tədricən qeyri neft-qaz sektoruna da birbaşa xarici investisiyaların cəlbi həyata keçirilir. Böyük həcmli investisiyanın yatırılacağı daha bir layihə də Sumqayıt Kimya Sənaye Parkında reallaşdırılacaq. Çinin BYD şirkəti ilə əməkdaşlıq çərçivəsində burada elektrik mühərrikli avtobusların istehsalına başlanılacaq. Şirkət tərəfindən ilkin olaraq 34 milyon dollar, daha sonra əlavə dəyər yaradan investisiya layihələrinin icrasına 60 milyon dollar məbləğində investisiyanın yatırılması nəzərdə tutulur. Layihə çərçivəsində 800 yeni iş yerinin yaradılması planlaşdırılır. Azərbaycan investisiya şirkəti ilə Türkiyənin Gen İlaç və Sağlıq Ürünləri Sənayi və Ticarət şirkəti arasında imzalanan başqa bir müqaviləyə əsasən isə ötən il Pirallahı Sənaye Parkında dərman vasitələrinin istehsalı müəssisəsinin təməli qoyulub. Layihənin investisiya dəyəri 35 milyon dollardır. Türkiyənin Demirörən şirkəti ilə kiçik su elektrik stansiyalarının bərpası və istismarı layihəsi də ötən il imzalanan investisiya layihələri sırasında yer alır. Layihəyə 15 milyon dollar yatırılacaq. İsrail şirkəti ilə damazlıq yumurta istehsalı layihəsi üzrə isə 20 milyon manat investisiya yatırılması nəzərdə tutulur. Reyting cədvəlində ilk iki yeri Almaniyanın Mannheim və Rumuniyanın Krayova şəhərləri tutub. Yekun olaraq qeyd edək ki, Dünya Bankının qiymətləndirmələrinə görə Azərbaycan 2002-2022-ci illərdə yuxarı orta gəlirli ölkələr qrupuna daxil olub. Əli Rzayev, Namiq Hüseynov, Mümtaz Xəlilzadə, ATV Xəbər.